Amerika birləşmiş ştatlarının bir neçə federal qurumu haker hücumuna məruz qalıb. Bu barədə AP İnformasiya Agentliyi xəbəri aytdı ki, hücum geniş istifadə olunan proqram təminatındakı boşluqdan istifadə edilməklə həyata keçirilib. Kiber hücumda iştirakda ittihamla Rusiya vətəndaşı Ruslan Astamirov həbs edilib. Birləşmiş Ştatlar nəzdində bildirilib ki, saxlanılan 20 yaşlı gənc LogBit zərərli proqramından istifadə edərək Birləşmiş Ştatların və digər ölkələrin kompüter sistemlərinə birbaşa olaraq ən azı 5 hücum həyata keçirib.